Bu amillər müəlləmisin nə time test toplusundan, çoxalma ontogeniz bölməsindən, ə, deməli növbəti testləni sizə paylaşacağam. İlkin 25 testinizi artıq paylaşmışdım, davam edirik. Test nömrə 26 ilə baxaq görək necə işləyirik. 26. Deməli, somatik hüceyrəsinin bölünməsi zamanı somatik hüceyrə, somatik hüceyrə xromosom dəsti olur 2n, yəni fərqli bir xromosom dəsti məric olsaydı bizə bunu vurğulayacaqdı. Zamanı anafaza mərhələsində Ana fosma hər istəxoromusun sayı 2 dəfə artır bərabər olur 4n-ə. 40 kromosom olarsa 4n-imiz bərabər olur 40-a. Deməli burdan biz taprovadan az bunu tapa bilərik ki, real şəkildə n də bərabərdir 10-a. Bizə nədir? Də canlıda ilişikli gen qruplarının sayını müəyyən edirik. Canlıda ilişikli gen qruplarının sayı əla haploid kromosom dəstinə bərabərdir. Yəni n-ə n də bərabərdir 10-a. Test nömrə 27. Atosun kromosom üstəcə y cinsət xromosomu. Verilən ifadə hansı canlılara aid edilə bilməz? Aid edilə bilməz deyir. Demək biz bilirik ki, canlılarda homozigot, yəni xx və heterozigot fərdləri vardır, amma bu bəzi canlılarda fərqlidir, yəni müxtəlif canlılarda fərq verir. Belə ki, ətsər canlılarda ercəyi heterozigot olduğu halda bəzi canlılarda dizy heterozigotdur. Bu kimdir? Sürünənlərdir sülən, quş və bəzi çapənəçlər. Bu heyvanlarda deməli dişiisi heterozigotdur. İndi baxaq. Toyuq, toyuq deməli quşdur və dişi quşdur. Demək, burada X üçüncü xromosomuna təsadüf ediləcək. İcə baxırıq. Pişik, pişik məməlidir. Məmələlərdə dişiisi müzigotu, yəni y ikinci xromosomda təsadüf olulmayacaq. Çərtənkələ sürünəndir və dişi dediyinə görə deməli bu heterozigot olacaq və y ikinci xromosomda təsadüf olunacaq. Ərçək ilan ilan sürünəndir və ərçək dediyinə görə təsadüf olunmayacaq və öküz, öküz də deməli inadı dişisidir. Öküz isə ə, ə 300 isə erçəyidir və erçəti də y üçüncü xromosomuna təsadüf olunacaq. Deməli cavab olur burada nə? 2 və 4. 2 və 4. Baxırıq 28-ə. 28-ə. İnsanın toxumluğunun yetişmə zonasında 8 hüceyrə 2 xromatidli xromosomlar qütblərə çəkilmişdir. 8 hüceyrədə İki xromatidli xromosomlar əs qütblərə çəkilmişdir. Deməli baxırıq, meyoz bölməsində bir hüceyrə başlanğıc hüceyrə bölünməyə məruz qalır. Əmələ gəlir iki hüceyrə. Daha sonra bu iki hüceyrə bölünməyə məruz qalır, əmələ gətirir dörd hüceyrəni. Yəni bu bir hüceyrədə, başlanğıc hüceyrədə iki xromatidli xromosomlar əs qütblərə çəkilir. Əmələ gələn iki hüceyrədə isə artıq bir xromatidli xromosomlar əs qütblərə çəkilir. Ki, Neçədə? Sondan 4 hüceyrə əmələ gəlir. İndi bizə nə deyir? Deyir, insanın toxumluğunun miyətişmə zonasında 8 8 hüceyrədə 2 xromatidli xromosomalar qütblərə çəkilmişdir. Baxırıq, başlanğıc hüceyrə sayı qədər hüceyrədə 2 xromatidli xromosomalar əskilə çəkilir. Yəni burada 8 hüceyrədə 2 xromatidli xromosomalar əskilə çəkilmişdirsə, deməli başlanğıc hüceyrəyinin də sayı 8-ə bərabərdir. Bu zaman böyümə zonasına yenicə daxil olan hüceyrələrin xromotidlərinin cəmi nəçə olar? Böyümə zona ilə keçişməz olmasından əvvəldir. Böyümə zonası interfazadır. Təsadüf edir. Yəni burada heç bir bölmə prosesi baş vermir. Yəni söhbət elə gedir bu 8 hüceyrədə. Bu zaman böyümə zonasına yenicə daxil olan, hə, burada yenicə daxil olan deyil. Deməli, gametlərin, deməli, gametogenezdə deyilir ki, biz əvvəlcə Çox halma var. Çox halmada baş verir. Mitoz bölünmə, sonra böyümə və sonda yetişmə, yetişmə də baş verir. Meyoz bölünmə. Yəni bu iki böyük bölünmə arasındakı fasilə interfazdır və bu interfaza burada təsadüf edir böyümə mərhələsini. Yəni mitozdan dərhal çıxdıqda burada xromosomlar olur bir xromatidlik. Amma artıq yetişmə mərhələsinə daxil olduqda, yəni böyümə mərhələsinin ortasında təxminən yəni burada interfaz olduğu üçün sintetik mərhələdə artıq DNT ikləşir. Yəni xromosomlar 2 xromatidli olur. Yəni bəradiyyətdə 2n, 2c sayda xromosom və xromatidi daşıyıcı olan hüceyrə böyümə mərhələsinə daxil olur. 2n 4c sayda xromosom və xromataya malik olan hüceyrə böyümə mərhələsindən çıxır. Belə də yeyilmə mərhələsinə daxil olur. Bu zaman böyümə zonasına yenicə daxil olan hüceyrələrin xromatidlərinin cəmi nəçə olar? Deməli, bir xromosomda bir xromatid olur. Bir hüceyrədə başlanğıc hüceyrədə ə, xromosom dəsti diploid olur, yəni 46-ya bərabər olur və toplamda 8 dənə hüceyrə daxil olduğu üçün 46 * 8 olacaq. Düzüncə 6 * 80 48 yazıram. 4 yadda. 6 dərəcə 8 də 4dən 32, şey, 4 də yadda 36. 368 bizim düzgün cavabımız. Davam edirik. Növbəti 29-a baxaq. 29-a görə bizə nə deyir? Metoquzun hansı mərhələlərində xromosomlar iki xromatidli olur? Deməli, profaza metafaza və anafazanın əvvəli desə, bəli, iki xromotid ola bilər. Amma artıq anafazanın ortasında bölünmə vətərləri qıslanmağa başladığı üçün xromosomların tərkibindən xromosomlar, xromatidlər kətir əc qütlənə, yəni artıq xromosomlar bir xromatidli olar. Yəni cavabımız olacaq burada profaza və metafaza profaza metafaza D bəndidir. Telafazada isə ümiyyətlə artıq deyilir profazanın əksinə baş verir. Nə baş verir artıq? Xromosomlar əc qlüblərdə artıq olar və düvə pərdəsi və səmləcədir. Bu da mütləqdir ki, 1 xromatidli olacaq. Cavabımız olacaq. Profaza metafaza D bəndidir. Növbəti baxırıq 30-a. 30-a görə bizə nə deyir? 30. Qadının yumurtağının yetişməz zonasında amələcələn birinci dərəcəli nəticə simiciklərdə cəmi 276 xromotid olarsa. İndi baxaq. Yetişməz zonası dediyimiz nədir? Miyoz bölünmədə söhbət edirik. Bir hüceyrə bölünməyə məruz qalır, iki hüceyrəyə mənəcətir. Daha sonra iki hüceyrə öz növbəsində bölünür, dörd hüceyrəyə mənəcətir. Bizə nə deyir? Qadının yumurtağının yetişməz zonasında amələcələn birinci dərəcəli nəticə simiciklər. Bunlar hansılardır? və bu ikisi birinci dərəcəli yəni disimliklər disimliklərdə cəmi 276 xromatid olarsa 276 xromatid indi burada nə baş verir biz bir az əvvəl dedik ki meyoz bölünməyə ə metroz qalan, yəni daxili onun hüceyrələrdə 2n xromosom və 4c xromatid olur. Deməli 4cdir, düzdürmü? Və bir hüceyrədən iki hüceyrəyə keçəndə deməli burada bərabər paylanıb. Amma necə say dəyişmir ki? Yəni stomuzun sizə vəladətə çox primitiv bir halda desə 10 dənə alma varsa, beşini stolun sağına, beşini stolun soluna qoysam, yenə yəni, də stolun üstündə 10 dənə alma var. Yəni yerlərin dəyişsə, başqa hüceyrələrdə toplansa da ümumən həcərin hüceyrələdə xromatidlərin sayı dəyişməyəcək. Yəni bizə də nə soruşan sonunda mələcələn qametlədə cəmi neçə autosom xromosomu mola. İndi biz əvvəlcə tapmalıyıq ki, 276 xromotid, xromotid neçə növlü disimciklidir olar. Buna əsasən deyəcəyik ki, 2 ədəd növlü disimciklər çax xromotid olar. 4c, 4c dəyəri isə deməli 23-ü vurmalıyıq, 4-ə vurmayacam, belə şərh yazacağam. 23 * 4. Qoms ixtisarda böyük ehtimalla gedəcək. Acəb 276 xromotid olarsa neçə hüceyrə ə olacaq birinci dərəcəli yönəticici simca olacaq x sayda. Və ya hələ bunu 1 bir yazaq, biraz daha rahat olsun bizə 1 yazaq. Niyə görə 1 yazaq? Başlanğıc hüceyrəyə görə. Başlanğıc hüceyrə dəstiyi xromosom sayı bərabər paylaşılır. Deməli bir dənə hesablasaq əslində bizə daha rahat olacaq başlanğıc hüceyrənin sayını tapacağıq. Deməli burada nə etməliyik? 276 vurulsun 23 vurulsun 4. 23 vurulsun 4. Deməli yaxşı bunu 4-ə bölsəm 27 4-ə bölünəcəkmi? mün nəcəh 7 dəfəliyəcək. Deməli bucaq deyirəm 22% bölünəcək. Yəni belə 276 bölünsün 23. 1 dəfə 23. Gözümə 4 yazdıq 46, burada da 2. 12. Deməli 12, 12 də 4-ə bölünəcək, eliyəcək a 3. Demə başlanğıc hüceyrəmizin sayı 3-dür. 3 üç dənə başlanğıc hüceyrəmiz var. Sonda mərəcələn qametlərdə cəmi nə qədər autosom xromosom ola? Deməli, bir dənə hüceyrə bölünməyə məruz qalsa 4 dənə hüceyrə mərəcəlir. Bu 4 dənə hüceyrədən başlanğıc hüceyrənin sayı qədər hüceyrə qamet olur. Yəni də qalanlar isə önəldici cisimci olur. Deməli, dedik tapçıqçı başlanğıc hüceyrənin sayı 3-dür. Deməli, 3 dənə başlanğıc hüceyrə varsa, 3 dənə qamet əmələ gələcək düzdürmü? Son döməcə qametlədir. Bəli, qametə mənə gələcək. Bir qametdə xromosom dəstimiz bərabərdir 23-ə, yəni o da bərabərdir n-ə. N-in qarşısında bir rəqəm yoxdur deyə, deməli bu 23-dən bir dənəsi cins xromosomdur. Yer də qalan 23-ü autosom -si, xromosomdur. E, 23 autosom -si, xromosom olduğu üçün bir dənə qametdəcə 23 autosom xromosomu varsa, 3 dənə qametni sonra eləyəcək 66 autosom xromosomu. Cavab C bəndi. 30

İnjərə hələ bütün bizə nə deyir? X + y ifadəsinin qiymətini tapın. Dikotun parçalanması zamanı əmrcəyin blastomer sayı 128, uzuna bölünmə zamanı əmrcəyin blastomer sayı x, uzuna bölünməyə məruz qalan blastomer sayı y. Baxaq görə bizə nə deyir? Biz əvvəlcə gəlin blastomerlərimizi alaq. 1 dikotdan əmrcə gəlir 2 blastomer, 4 blastomer 816 32, 64 və 128. İndi burada biz bölmə istiqamətlərini yazaq. Uzunluqna, uzunluqna, eninə, uzunluqna, eninə, uzunluqna, eninə və uzunluqna. Deyək bizdən nə soruşur? Zigotun parçalanması zamanı amələ gələn blastomesa 128. Uzunluqna bölünmədən amələ gələn blastomesa. Baxaq, uzunluqna bölmək nə mənaləcədir? Bu 2-si. Bu 4dür. Bu 16, çünki 8-ə uzunla bölünməyə məruz qalır. Nəticədə alınacaq bu 16-sı, düzdürmü? Daha sonra da bu 64. İndi hesablayırıq. 64 + 16 deyəcək. 60, 70, 80, 6 də burada. 86. 86 üstəcəcək, çünki burada bizə x + y verir, y-ni soruşur daha doğrusu. y-imiz nə var? Uzunluğa bölünməyə məruz qalan plastimer. Yəni uzunluğa bölünməyə məruz qalacaq bu 4-ü. 16-sı, yenə də bu 64-ü uzunla bölməyə məruz qalacaqdı. 80, 80 4 eliyəcək. A 0 1 yadda. Mən harda səhv elədim ki? Nə dedi bizə? Uzunla bölmən. Mən mən niyə əyndə bölməni yazdım ki? Mən niyə əyndə bölmə? Uzunla bölünməyə məruz qalaq. Mən əyndə bölmələ götürdüm. Uzunla bölünməyə məruz qalanı olacaq bu 2. Cüdvə hesablayın. Bu 8-i bu 32-ni -si. Yəni 32 + 8 40, sonra 2 42. Hə. 86 + 42 necə? 8, 4-ün üstünə alırıq. 8 yerəndə 12 128. C bəndidir. İnsan orqanizmində ektoderma, endoderma və mezoderma mənşəli ola bilər. Söhbət burdadır. Epitel toxumasından, hansı ki bizim dərimiz və yaxud da deyirik ki, ağız boşluğu, burun boşluğu və anal dəyə ətrafındakı epitel əmələ gəlir ə, ektodermadan. Acərl bu həzm sisteminin məsəl üçün epitel zəmrəcələr endodermadan. Məsələn, böyrəyin ə, bu deməli epitel disə bu isə mənə gələcək mezodermada. Sonra davam edirik növbə 33. Dişi heterogametik canlının yazırıq. Dişisi heterogametdir. Canlının yumurtalıq və toxumluqna bərabər sədə hüceyrə daxil olmuşdur. Yəni x sayda hüceyrə toxumluğa, x sayda hüceyrə yumurtalığa daxil olmuşdur. Ağar sonunda mənəcələn y xromosomu ilə çi cinsincikləri maksimum sayı 18 olarsa İndi biz bunu necə hesablamalıyıq? Deməli, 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 də də bir dənə başlanğıc hüceyrə. Ağcəb bu dişidirsə, yəni cinsinci, düzdür? Hə. Bir dənə hüceyrə daxil olursa, burada əmələ gəlir 4 dənə hüceyrə. Bu 4 dənə hüceyrədən biri olur gamet, üçü olur yəni döyənci cinsinci. Və bizə deyir ki, ağcəb sonunda əmələ gələn Y cinsli xromosomu yəni cinsinciçiklərinin maksimum sayı 18 olarsa yönəldici cisimciyin sayı maksimum deyilsə bu zon da e, yəni hansısa bir cinsiyyət xromosomu ilə həmin cinsiyyət xromosomunun hamısını yönəldici cisimciyə aid edirik. Yəni burada tutulub mən də tərcə təqracam ki Bax burda bir hüceyrə bölünməyə məruz qalanda, minus bölünməyə məruz qalanda burda mənəcə 3 dənə cinsicikdə və biz bircə bu 4 dənə hüceyrədə xromosoma bərabər paylaşılır. Yəni XX olur, XY olur, düzdürmü? İndi biz burada deyirik ki, burada 4 dənə hüceyrə varsa, bir qam üçüncü cinsicik, deməli Y cins xromosomlu yönəticici cinsin sayı maksimum olduğu üçün bu 2Y cins xromosomun xisinə yalnız mənəcə cinsmə. Yəni 2 dənə Y cins xromosomlu yönəticici cinsciyim var. Qametim X-dir və yönəticici cinsciyim biri də x-dir. Deməli bu da nə yazırıq? Deyirik ki, əgər bir hüceyrə minus 0-lıq məruz qalanda 2 ədəd y-ci xromosomlu yönəticizmir əmələ gəlirsə, maksimum sayda, bəs 18-də əmələ gəlirsə neçə hüceyrəyə bölünməyə məruz qalacaq? Cavab olacaq 9. Düzsümü? 19-u tapdıq burada. Yəni biz başda demişdik ki, yumurta hüceyrə və toxumuqada bərabər daxil olan hüceyrələrin sayı bərabərdir. Yəni eçətdə də yetişmə zonasına daxil olan hüceyrələrin sayı 9dur. Ə, və bizə nə soruşulur əmələ ə, yetiş toxumluğun yetişmə zonasının sonunda əmələ gələn neçə qamet x cinsi xromosomu daşıyır əgər dişimiz heteroqametdirsə özü bizə verir. Deməli ölçəyimiz artıq burada olacaq. XX Düzdür mə? İndi və yetişmə zonasında meyoz bölünmədə 9 hüceyrədən neçə hüceyrəmələcəcək? 36. Və əgər bu toxumluqdursa, yəni yetişmə zonasının bir daxili toxumluğun yetişmə zonasına daxil olursa, sonra mənəcəyin hüceyrələrin hamısı qamitə çevriləcək. Və burada da XX cinsiyyət xromosomu olduğu üçün X cinsiyyət xromosomundan başqa bir variant yoxdur. Yəni 36 dənə qamitəmə gələcək, hamısı da X cinsiyyət xromosomu daşıyacaq. Baxırıq uyğunluğu müəyyənlidir. Anizogamiya. Anizogamiya nəyidir? Deməli, amələcələn qametlər formasına görə oxşuyur, amma ölçüsünə görə bir-birindən fərqlənir. Buna aid idi ki, məsələn, çöp paxta toxumlu və örtük toxumlu bitkilər çiçək tohumu və ertotohum hər ikisi qamçısızdır hərəkətli bir-birinə bəzili formasına görə amma ölçünə görə fərqlidir yəni ümuta hüceyrə esperm spermidən böyükdür demə alzoqamiyayə aiddidir çiçək tohumu və ertotohum bilirsiz yəni şümşat palıt qəssal ad oldumu ad sonra baxırıq AD burada da var, AD buradadır. 3 dənə AD-miz var. Sonra baxırıq nəyə? İzogamiyə. İzogamiyanə aiddir artıq burada. Eyni idi, həm ölçüsü eyni idi, həm forma eyni idi. Yəni həm hər biri hərəkətli idi, eyni zamanda eyni ölçüdə idi. Bu hansı canlıları biz görmüşdük? İbtidai bitkilərdə, yəni yosunlarda. Burada yosunlar bizə verilmişdir Ulothrix və Chlorella, deməli B, E teyə portadır və oqamiyə oqamiyə də aiddir. Əsasən heyvanlar üçün dairəcədə oqamiyan biz deyə bilərik. Ali sporlu bitcilər üçün, yəni mammlar və quş kimilər üçün. Və budur da Qafqaz xüsusə düşür. Oqamiyədir. Cavab olacaq A bənd. Davam edirik. Növbəti 35. İndi qoləfəm açım. 35. Hə, indi bizə 35 sifariş oldu. Mən nə isə. Hə. Ektodermal mənşəlidir anus neptelisi. Bəli, elə bayaq dedik ki, ağız, burun və anusun epiteli ektodermal mənşəlidir deməli mədənin epitelisi mədə həzm sistemi endoderma mənşəlidir. İkinci sistemin epitelisi mezoderma mənşəlidir. Üzmə qovuğu bu da bağırsağın çıxıntısı olduğu üçün endoderma mənşəlidir və dişin dentin qatı bu da mezoderma mənşəlidir. 38. İlanın soxetik hüceyrəsinin bölünməsi zamanı anafaza mərhələsində anafaza mərhələsində. Deməli xromosom dəstimiz olacaq anafaza mərhələsində 4e Anafaza mərhələsində autosom xromosomların sayı, a, deməli anafaza mərhələsində burada olacaq həm cinsiyyət xromosomu, nəcə, cinsiyyət xromosomu 4 dərə. 4 dənə, dənə cinsiyyət xromosomu, bunu biz avtomatik tapırıq n-in qarşısına gələn rəqəmə görəsiz, olanda autosom xromosomu. Autosom xromosomun sayını necə tapacayıq? Özü bizə verir, sağ olsun 24-ünü. İndi 4 dənə də 6 xromosom olsun. Deməli 24 + 4 = 28. Burada mərebunun 4 də 4 n xromosomdas bərabərdir 28-ə. Bundan tapa bilərik ki, rahatlıq N də bərabərdir 7-yə. Bu belə. Bu orqanizmdə yumurtalığın yetişmə zonasında yumurtalığın yetişmə zonasına. Üç hüceyrə daxil olarlarsa, üç hüceyrə daxil olursa, burada xurumlu, hüceyrə sayı 4 dəfə artır olur 12 hüceyrə və bu 12 hüceyrənin başlanğıc üç hüceyrə sayına qədər olanı olur qamit, yerdə qalan 9 isı olar, biləndici, içisimci. Eee, yetişmə zonasına üç hüceyrə daxil olarlarsa, sonunda mərəcəyə, yəni gisimciklərdə Yəni 9 dənə hüceyrədə cəmi neçə xromosom? Onlar n də bərabər tapmışdıq? bayaq 7. 7 də vurulsun 9 bərabərdir 63 baxırıq 39-a. Cinsi çoxalma üsulu zamanı bir orqanizmin inkişafında iştirak edən minimum qamet sayı x olacaq. X bərabərdir 1-ə. Bu hansı e, cins çoxalmadır? Bu partogenes çoxalmadır. Bir dənə qamet iştirak edəcək. Maksimum qamet sayı isə budur olacaq örtür toxumlarda, yəni bir dəfə e, mayalanma prosesində 3 qamet iştirak edəcək. 2 xbni, 1 yumurta hüceyrə. X + y-də toplam eləyəcək 4. Baxırıq 40-a. Down sindromlu insanın bir xromosoma xromosoma oxşar maksimum neçə xromosom olar? Yəni bu əgər sağlam insandırsa 30, yox 40-a 40 baxırıq. Əgər bu sağlam insandırsa biz orada yazırıq 2n. Biz niyə bunu 2n yazırıq? Yəni orada homolog xromosomların sayı İçi içidir. Yəni 2 dənə xromosom bir-birinə tamamilə bənzəyir. Formasına, ölçüsünə, üzərinə daşıdığı genlərin ardıcıllığına və s. bir-birinə oxşuyur. Yəni burada bir dənə bu xromosomun neçəsə oxşar olacaq. Bax bu bir cədənə. Amma Down sindromlu xromosomda Down sindrom biz bilirik şey, trisomiyadır. Yəni yalnız Down yox, bütün trisomiya nəticəsində baş verən xəstəliklərdə bir xromosomun İç oxşayılacaq. Niyə trisomi nədir? Eyni cüt xromosomdan, məsələn, 18, 13 və ya 21-ci cüt xromosomlarda 3 dənə olsun. Yəni bu xromosom oxşar dincə xromosom olacaq. 1, 2, 3 dənə oxşar xromosom olacaq. B bəndidir. İçi qat məlamında iştirak edən gamet və diploid hüceyrələrin sayı müvafiq olaraq göstərilin. İçi qat məlamında iştirak edən gamet sayı 3 dənədir, 2 spermi, 1 yumurta hüceyrə və diploid hüceyrə, diploid hüceyrəsinin mərkəzi hüceyrədir, 1 dənə. Yəni 3-ün 1-ə nisbətində görünədə. A, burada 35-imiz qalıb. Hə, oldu, orada oradan davam edək. Problem deyil. 35 36-ya baxaq. Variza hələməmişəm. Zəhir etdim, zəhir elmədim. Zəhir elmədim. Hə, baxaq. Baxaq. Kiçəkdə ikiqat mayalanmada bila vasitə iştirakla hüceyələrin xromosom dəstəlinin cəmi 12-dir. İkiqat mayalanmada iştirak edir ana bitcinin hüceyrələri, yəni mərkəzi hüceyrə hansı xromosom dəsti 2n olmalıdır və yumurta hüceyrə hansı xromosom dəsti n olmalıdır. Və ata bitcinin hüceyrələri olacaq orada 2 nə spermi və hər birinin xromosom dəsti n sayıda olacaq. İndi bizə deyir ki, iştirakçı hüceyrənin xromosom dəstlərinin cəmi 12-dir. Yəni bunların hamısında xromosom dəst olacaq 12 in Yumurta hüceyrənin xromosom dəsti 2n olar. İndi bizə yumurta hüceyrənin xromosom dəstini verir 2n. Mayalanmadan sonra əmələ gələn zigotun xromosom dəstini soruşur. Demə bizə zigotun xromosom dəstini soruşur. Bunun üçün nə eləməliyik? Baxın yoldaşlar, ana bitkin hüceyələrinin xromosom dəstləri bir-birinə uyğun olmalıdır. Deyə biz bunu tenasüban taparıq. Yəni əgər yumurta hüceyrəmiz n olmalı idi? İndi 2 endirsə, yəni xromosom dəsti 2 dəfə artmışdır, düzdürmü? Bəs mərkəzi hüceyrənin xromosom dəsti 2n olarsa, onda necə olacaq? Yəni 2 yəni, dəfə artacaq, olacaq 4n. Oldumu? İndi bu üçünü topluyuruq. 4n + 2n nəyə bərabər oldu? 6n. 6n nə oldu? Ana bitçinin hücerlərin xromosom yığımının cəmi 6n oldu. Toplam nə qədər xromosom yığımımız var? 12. Yəni bu 12n-dən çıxırıq 6n-i, yerdə qalır 6n. Və bu 6n-nənin 6-nidir, 2 n sperminə 6n-dir. Deməli hər birinə düşür 3n xromosom dəsti. Bizdən nəyi soruşur? Zigotun xromosom dəstini soruşur. Zigot nəyə bərabərdir? Yumurta hüceyrə + spermi. O da bərabər olacaq. Yumurtayac yerin özü bizə verilmişdi 2n, və sperminə biz tapdıq burda 3n. Cavab bərabər olacaq 5n. 5n. İnsanın, şimpanzenin və dozofil milcəyinin hüceyrəsinin nüvəsində olan cinsi xromosomlar nisbəti necə olar? Acərl, hər birinin somatik hüceyrəsidirsə və burada bizim üçün xüsus heç bir nüans qura olmursa, deməli hər birinin xromosom dəsti diploiddır. 2n 2n və bu da cinsi xromosom sayını biz indi tapırdıq, n-in qarşısına gələn rəqəm gördüyün kimi hər birinə bərabərdir. Deməli bir hər birində cins xromosomda sayı =dir o nə dey? Deməli burda nəyə baxmalıyıq? 42-də qalmışdıq. 42. Qələmimizlə göstərək. Aha. Qametində 23 autosom xromosomu olan. Qametin xromosomu dəsti n-ə bərabərdir. Bu n içərisində qarşısında heç bir rəqəm yoxdur deyə bir dənə cins xromosomu olmalıdır. Bir də autosom xromosomu olmalıdır ki, autosom xromosomu da özü bizə sayını verir. 23. Deməli, toplamda n nəyə bərabər oldu? 24-ə. Canlının hüceyrəsinin bölünməsi zamanı meyozun meyozun birinci nafazasında neçə xromozom olar. Yoldaşlar, meyozun, deməli, hə n-i tapdıq 24, deməli 2n bərabər olacaq 48-ə, düzdürmü? Və meyozun meyozə daxil olan hüceyəyə xromozom dəsniyə bərabərdir. 2n-ə bərabərdir, yəni 48-ə bərabərdir. İndi bizə nə deyir? Meyozun birinci ana fazasında, birinci ana fazasında biz bilirik ki, xromozomun içərisində xromatidlər yox, bütünlüklə xromozomlar yerini dəyişir. Yəni qütbəyə çəkilir. Yəni yenə bəxdəyimiz kimi 10 dənə alma varsa, o almağa 5-ni qoydum sağa, 5-ni qoydum sola. Yerində Stones necə oldu? 10 dənə alma. Yəni xromosomlar sadəcə yerini dəyişdi. Burada xromosom sayı artmadı. Ona görə də olacaq elə cavabımız 48. Növbəti 43. İnsanın embrional inkişafına aid olan developmental abnormalities-ləri qeyd edin. Bu nə üçün ki, insanın ümumiyyətlə əksər heyvanların Çox hüceyəli heyvanların və xüsusilə barsa bursa və, və süngərlərdən başqa digər heyvanların hamısına aid olan bir ardıcıllıqdır. 1-ci əmələ gəlir. Zigot sikot mərhələsə qaldır. Parçalanmaya. Parçalanma zamanı hüceyələrin sayı artır, ölçüsü azalır və ümumi kütlədə azalır. Niyə azalır? Çünki zigot və o parçalanma mərhəsində qidalanmır. Xarici enteqida maddəsi almır və daima bölünürdüyü üçün enerji itirir. Təkcə enteqida maddəsi zamanla baş verir azalmağa. 1-ci parçalanma mərhələsi baş verəcək. O Ondan sonra mürəcələcəcək deməli morula. Ə, morulada belə deyək necədir ki morulda Bütün hər yer, yəni daxili, xarici hər yeri belədir. Daxıxada yumurlardan ibarətdirsə, o yumurları hüceyrəyə bənzədirlər ə, və yaxşı o, o hüceyrələri yumurlara bəzələr öncə edirlər ki, morula mərhələsi. Daha sonra o moruladakı hüceyrələr ə, çəkilir xaricə, belə deyətəm bir şar kimi, bir top kimi düşünün ki, sadəcə indi burada hamısı yumuləcəyəm. Sadə bax belə bir sıra ilə düzülür və ortda olur boşluq. Bax buna deyirik blastula mərhələsi. Bu əslanda daxilə burada boşluq olur ki, bu boşluq zamanla sorulur gedir və heç nə bir başlanğıcı vermir. Sonra əmələ gəlir gastrula. Gastrula da artıq belə deyə boşar kimi içə yığılmışdı bir tərəfə, bir belə deyək, kənarda idi. Orda bir hissədə çöklüklük əmələ gəlir. Bax, bu formada sanki bunu biz burdan təzyiqləm basdıq, daxilə doğru çəkdik və bu forma əmələ gəldi. Burada artıq bu şey iki qatlı olur. Buna adlanır, bu adlanır gastro mərhələsi. Heyvanlarda, barmaqmuşda və süngəklər öz ontogenezini gastra mərhələsində başla çaxtırır. Toraç hey nümayəndələri isə baş verir neyrolar. Bu neyrolar deyəsə artıq bütün orqan və toxumalar əmələ gəlir. Bu da belə sonra davam eləyəy. 44 44 İnsan somatik hüceyrələrinin bölünməsi zamanı anafaza mərhələsində xromosomun xromatid və DNT zəncirlərinin sayı 1104 olarsa bölünmə sonunda neçə hüceyrə əmələ gələr? İnsan somatik hüceyrəsinin xromosomu dsbərabərlə 2n. Anafaza mərhəsində xromosom sayı bərabərdir 4n. Düzdürmü? İndi bizə nəyi soruşur? Xromosom, xromosomu yazdık 4n üstəgəl və ya da indi biz bu yəni 4n-i Yaxı Artur bəs dav bizim üçün rahat olsun. Necə yazaq? İkinincimiz bərabərdir insana 46-ya. 4mimiz nəyə bərabər olacaq? Qoy da yazaq 4m bərabərdir 92-yə. Düzdürmü? İndi 4-ü, -dü. yəni 92 nə tane xromosom. Üstəcə xromatid, xromatidlə anafaz mərhəsində artıq belə də ə, hər bir xromatid yeni bir xromosom kimi gətirdiyi üçün saylar bərabər olacaq, o da 92-yə. Üstəcə DNT zəncirlərinin sayı hər bir xromatidin çərilsində xromatid və yaxud 1 DNT-dən ibarətdir, amma 1 DNT-nin 2 zənciri var. DNT 2 zəncirlidir. Ona görə yazırıq ki, bir də bu 92-ni vururuq 2-yə. Yəni artıq 4 n e, 4 c üstəcə 8 e, DNT-nin zənciri Bəriyəsə 8 dənə DNT yox, 8 dənə DNT-nin zənciri var. DNT sadə sədi, yəni 4 dənə saxlayacaq, 4 dənə saxlayacaq. Amma DNT-nin zəncirli olduğu üçün 8 DNT zəncir olacaq. O da 92 vur 2 niyəcək? 2, 2 dəfə 2-nin 4, 9 dəfə 2-nin də 1884. Bərabərdir nəyə? 8, düzümü? 18836. 18, 18, 360 sətsə bərabərdir. Yəni bizdən sonra nə dan soruşur? Bölünmə sonunda neçə hüceyrə mərəkələrə biz buradan təbii ki, somatik hüceyrədirsə danışırıq, mitoz bölünmədən. Deməli, sonda 2 hüceyrə mərəkələcəksə, anafaz mərhələsində 3608 bələdiyyə hissəciyi olacaq. Yəni xromosom, xromatid və tentiz zənciri sayı olacaq. Əgər bu hissəciklərin sadəcə istəyicilik deyilik, nə deyək bilmirəm, uzun olmasın deyək, bu hissəciklərin sayı 1104, 1104 olarsa Neçə hüceyrə əmələ gələcək? Bunu da bölürük. Cavab tapırıq ki, səhv görünür məsələ 6 olmalı idi. 2 * 1104 / 360 = 8. Səhv eləmirəm sizə. Burada cavabımı hesablayanda 6 olmalı idi. Konkret hesablayıb daha dəqiq ala cavab ala bilərsiniz. Ektoderma mənşəlidir. Dərinin pi qatı, pi birləşdirici toxumadır. Birləşdirici toxuman bütün növləri Mezoderma mənşəlidir. Dişin dentin qatı. Bu da mezoderma mənşəlidir. Cinsi sistem orqanları. Bu da mezoderma mənşəlidir. Sinir sistemi orqanları, bəli, bu ektoderma mənşəlidir. Perdun isə personozendə mezoderma mənşəlidir. Davam eləyək. Yeni bir lövhə açaq, sual 46-nı izah etmək üçün. 46 Toyuğun yumurtağın çoxalmaz olması ilə daxil olan hüceyrlərdə cəmi 64 cinsət xromosomu var. İndi baxaq. Toyuq və təbi ki heyvandırsa, bu da diploid xromosom dəsindən danışırıq. Ağar bir hüceyrə çoxalmaz zonasına daxil olsa, a, çoxalmaz zonasına. Hə. E, çoxalmaz zonasında mitoz bölmələri şəklindədir. Yəni də fərqi yoxdur. Bir hüceyrə daxil olsa, burada 2 dənə cinsiyyət xromosomu da e, olacaq. Bir dənə hüceyrə acəb çoxalmaz zonasına daxil olsa, həmin hüceyrədə 2 dənə cinsiyyət xromosomu olacaq. Əgər 64 cinsiyyət xromosomu varsa, hər hüceyrə çoxalmaz zonasına daxil olmuşdur. Olacaq 64-ü böləndə 2-yə 32. Oldumu? 32. Aha. Bu hücerlərin hamsi yetişmə zonasına daxil olarsa, hamsi sazaldınıb 32-yə hüceyrə daxil olmaq meyoz bölünməyə, 32-yə hüceyrə daxil olmaq meyoz bölünməyə. Hüceyrələrin sayı 4 dəfə artacaq. 32 vurulsun 4, 4 dəfə 2-nin 8, 4 dəfə 3-ün 12. 128 hüceyrəyə mənəcə gələcək. Bu 128 tə hüceyrənin başlanğıc hüceyrənin sayı qədər 32-nə olacaq gamet. Yerdə qalanı 6, o da 96 rəddə səhvləmirsə. Səhv. Hə. 96. 90-dan 6 dənə olacaq yeni nəticəci cismcik. E, dağ zonasıdaqlarsa son dənəcə yeni nəticəci cismciklərdən minimum neçəsi i ikinci xromosomu daşıya? indi burada 238 dənə bizim hüceyrəmiz olursa, bunun 64 olacaq i, çünki hüceyələrdə xromosomlar bərabər bir nöqtədə paylaşılır. 64 olacaq y. İndi bizə deyir ki, minimum y ikinci xromosomu olsun. Yəni burada 96 dənənin içərisində y ikinci xromosomunun sayı minimum olması üçün deməli qamitdə maksimum olmalıdır. Bu nə deməkdir? Neçə qamitimiz var? 32. Demə 32-nin sayını hamısını y eləməliyik. Cəmi bizim 64 dənə y ikinci xromosomu hüceyrəmiz var. Bunun 32-si oldu qamit. Qedənkəsi qaldı 32-si. Demə bu 32 dənə y ikinci xromosomu hüceyrə isə düşəcək, yönəldicək cisimciyə, çağımız olacaq 32 və 47 inşallah burada yerin çatar. Bax 7-ni qotur. Bölmə sənin 128 plus nömrəmə gəlmişdi. Yenə 1 2 7 4 816 32 64 128. Yazaq altına uzunluqna, uzunluqna, eninə. Uzunluqna, eninə. Uzunluqna, eninə. Bu da uzunluqna. Bu zaman eninə bölünməyə məruz qalan neçə hüceyrə? uzunluğa bölünmədən amələ gəlir. Yəni qısaca bizə eninə bölünməli amələ gələn hüceyrələrin sayını soruşur. Sadəcə günləri biraz uzadıblar. Eninə bölünməyə məruz qalır. Eninə bölünməyə məruz qalacaq bu 4-dür. Bu 16-sı və bu 64-dür. 64 + 64 16 = 80, dörd də burada 84. 84 Bir ananın bir-birinə bənzəyən 4 əciz uşaq dünyaya gəlmişdir. Yəni bu da bizə demək istiyir ki, eyni yumurta hüceyrəsidir. Bu əcizləninə gəlməsi, içərisində qamçılı qamitlərin sayı neçə olar? Əgər bu eyni yumurta hüceyrəsidirsə, orada bir yumurta hüceyrə bir dənə də qamit iştirak edəcək maylama prosesində bir dənə yumurta hüceyrə, bir dənə spermatozoid. Demək ki, spermatozoidin sayı 1 olacaq və spermatozoidin qamçısı var, toplanı bir dənə hüceyrədə qamçı olacaq. Qravidəcək A bənd davam eləyik. 48 yaxşı, birdən 49-da hələlik təzə 49 aşağıda qaldıq. Hə 49.5 də var hələ. Aha. Cinsi çoxalmaya aid deyil. Yavaş-yavaş bir prosesdir, yavaş-yavaş bir prosesdir. Təkamülə səbəb olur. Bəli, olur. Alnafətə əsas müddlərə amillərlə davamlı olurlar. Bəli, davamlı olurlar. Yeni nəsildən müxtəlif nəzər çarpmır həbətçi müxtəliflik nəzərə çarpır. Hətta biz deyirdik, cins şoxalmada müxtəliflik necə yaranacaq? Olar kombinativ dəyişmə yolu, düzdürmü? Anafaza mərhələsində, birinci anafaza mərhələsində homoloji xromosomların təsadüfi əsküplərə çəkilməsi, sonra nə var idi orada? Hə, qametlərin təsadüfi birləşməsi. Bir də üçüncü nə idi? Üç dənə var idi. Ha, hə, bir də meyoz birdə konyugasi kratinqover prosesində gen mübadiləsi. Bu üç proses kombinativ dəyişənliyə səbəb olur. Yəni dəyişən yaranacaq, çatmır, deyir, amma olacaq. Zigot yaranır, bəli olur, yaranır. Yəni 9 cavabı olacaq. D. Əliyə baxaq uyğunluğu müəyyən edin. Ektoderm, dermoderm, izoderm. Burun epiteli si, bayaq dediyim kimi, burun epiteli ektoderma mənşəlidir. Duyğu reseptorları, bəli, bu da ektoderma mənşəli, yəni xarici miqla vasitələ qədərdir. Dərinin P qatı, P deyilsə, bu mezoderma mənşəlidir. Xorda, xorda e ektoderma mənşəlidir və qalxana bənzər vəzi, qalxana bənzər vəzdə mezoderma mənşəlidir. Gedirik 51-ə. Um, 51 də şifahidir, əlidə şifahidir. Cərin 53-ə baxaq. 53-ə baxaq. 53. 53. Əmələ gələn 4 əcizin cəmi 2 cifti vardır. Cift sayı bərabərdir belə bir yazılmayan bir qanun var ki, cift sayı bərabərdir zigot sayına. Oldumu? Düstur var belə bir şey. Yazılı mənim bir şeydir. Yəni neçə zigot varsa o qədər ciftəmə gələcək. Deməli 4 dənə uşaq var və bu 4 uşağın 2 dənə cifti var. Deməli burada əxizlik var. Bunlardan yalnız birində xromosom müxtəlifi 24-ə bərabərdir. 23-ə 24 bərabər olan xromosom müxtəlifi erəkdir. Düzdürmü? İndi bizim bu iki dənə ciftimiz var. Deyil, yalnız birində X ikinci xromosomu var. Biri oğlandı. Bu əcizlərin əmələ gəlməsini iştirakdan gametlərdə X cinsi xromosomların Y ikinci xromosomlara olan nisbəti nəçə olar? Deməli, burada bizim 3 dənə də qızımız olacaq, amma bu qızlar eyni yumurta hüceyləridir düzdürmü? Bir də baxaq. Bu hüceyrənmə dövründə cinsiyyət qametlərdə. Deməli, burada iştirak edəcək 1x cinsiyyət xromosomu qamet, 1y cinsiyyət xromosomu qamet. Burada isə 2 dənə olacaq x cinsiyyət xromosomlu qamet. X cinsli xromosomların Nişdə nədir? 1, 2, 3 dənə. Üçün y2-ci xromosomlara olan nisbəti üçün 1-ə nisbəti. Bir dənə y2-ci xromosomumuz var. Bu da belə. 54 hansı canlının bir somatik hüceyrəsində olan xromosom müxtəlifliyi onun haploid xromosom müxtəlifliyinə bərabərdir. Yəni e, homoqametdir demək istəyir. Homoqametdir demək. Onun tapoqumsum dəsənə mənası? Bəli, homoqametdir demək istəyir. Dişi çətəngəli heteroqametdir. Şirinlərlə də biz dedik ki, dişlərlə heteroqametdir. Əlçək qoyun, qoyun məmlədir, məmlərlərdə əlçəkdir. Heteroqametdir. Xoruz quşdur və quşlarda biz dedik ki, bayaq əlçəklər homoqametdir. Mən burada cavabımız olacaq. C bəndi. C bəndi. Hmm, Burdan bu səhifəni də izah eləyək, tamamlayaq. 55 oqamet tipi qamet əmələ gətirir. Biz bilirik ki, oqamiya əsasən heyvanlar üçün, yəni eviti və ali deməli Ali ali, ə sporlu bitkilər çox xarakterlidir. Yəni mammalar və qızlar üçün. Heyvanlarda bu da yaşla bağlını göstərməsəm, yaşla bağlını da cins çoxalma yox, yalnız qeyri-cins çoxalır. Ona görə də qeyd eləmirik. 56 cinsli çoxalma üsulu, fraqmentasiya, xeyir, içə bölünmə, xeyir, partokenez dəyər. Partokenez bir dənə ə, cinsi hüceyrə, yəni yumurta hüceyrə öz-özünə başlayır bölünməyə, çoxalmağa və əmələ gətirir yeni bir orqanizmi, iki təsərrür görürük biz. Ə Məsələn, eşçəqolla arasında, daknialarda və s. 57 cədarə sistemində x+y ifadənin qiymətini tapın. Ana tozcuq hüceyrə sayı, əmələ gələcək mikrosporların sayı, əmələ gələcək spermlərin sayı, deməli bunu biz necə tapaq yoldaşlar? Bir dənə ana tozcuq, bir dənə ana tozcuq meuz bölünməyə məruz qalır, əmələ gəlir 4 dənə hüceyrə. Bu 4 dənə hüceyrə adlanır mikrospor, düzümü? Mi? 4 dənə mikrospor əmələ gəlir. Daha sonra bu mikrosporun içərisində, indi burada göstərək, bunul da göstərəcəm, yəni bu 4-dəndən biri bu formada olur. Əvvəlcə bu bir növə solo. Sonra bu bir növə bölünür. İki yerə, mərcəcətiv və generativ növə. Sonra tozlanma baş verdikdən sonra tozluq borusunda hərəkət edən zaman öndürçü növ və beşətif növə davam edir hərəkətinə, arxada isə generativ növ isə iki yer bölünərək iki sperminə mərəcətirəcək. İndi baxırıq. 4 dənə bizim əcər, deməli, mikrosporumuz amələcəlsə, deməli 1 hüceyrə başlanğıc hüceyrə anitoluq bölünməyə məruz qalacaq. 16-sə mərcəcəlsə, deməli burada 4 dənəsi bölünməyə məruz qalacaq. Deməli x spermilərin sayı, spermilərin sayı, biz bərabər olacaq 4-ə. Amələcəcək spermlərin sayı, spermlərin sayı. Baq biz elədik ki, bir spermidi 2 dənə bir deməli mikrosporda 2 dənə sperm amələcəcək. Deməli 16 mikrosporda da amələcəcək spermlərin sayını tapaq çün uğurçiyə gəlir. 32, 32 sinüsünə gəlir. Bayaq burada x tapmışdıq 4, o da bərabərdir 36. İzah bu qədər. Növbəti videodan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar.